Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala Muhammedin ve ala alihi tahirin. Ve la'natu ala a'daihim ecma'in. Minel ana ila yevmiddine amma ba'd. İnsan ömrü üç hisseden ibaretti. Uşağılık illeri, gençlik illeri ve ahıllık illeri. Ben diyerdim ki, bu üç mərhələnin ən sürətlə əldən gedən hissəsi tez keçən həddi uşaqlıq illəridir. Mən Rəhimov Nuhbala Kərbəlayı Bəhrəmoğlu 1976-cı ildə Bakının Nardaran qəsəbəsində dünyaya göz açmışam. Ailədə 10 uşaq olmuşuq. Ailəmiz dindar aile olubdu, namaz kılan, oruç tutan, Kur'an oxuyan aile olubdu. Mənim həm ata babam, həm ana babam represiya qurbanıdır. Ata babam 37-ci ildə represiya olunubdu. Ana babam 42-də cəza dəstəsi ilə ön cəbhəyə göndərilibdi. Amma müharibə bitənə qədər savaşıbdı, salamat müharibədən qeydibdi. 48-ci ildə isə həbs olunubdu. Ana babamın da yani həbs olunmasında suçu günahı olubdu ki, o devirdə o Şamaxıda ambardar olubdu. Taxıl ambarının gözətçisi olubdu. İnsanlar açlıq keçirdiyinə görə, kasıb bir zamanı olduğuna görə, müharibə şəraiti olduğuna görə o ambardan kasıba, fağra, buğda, taxıl, yonca, heyvanları için yonca göndərərmiş. Ve buna göre de cemaat tarafından çok sevilirdi, çok ehtirama layık görülürdü. Ama Sovet hükümeti bu suçu ona bağışlamayırdı. 48-ci ilde yeniden onun köhnə işini kaldırıblar. Onu güllələnməyə məhkum ediblər. Həmçinin də ata babam 37-ci ildə ki, ata babamın adı Möhsümdür, ana babamın adı Səlmandır. Möhsüm Kərbəlayı Bəhrəmoğludur. Kərbəlayı Bəhrəm Məşədi Məhəmməd Rəhim oğludur. Məşədi Məhəmməd Rəhim babamız ki, bizim mənim ulu babamdır. Mənim atamın adı Bəhrəm. Bəhrəm Möhsüm oğlu, Möhsüm Kərbəlayı Bəhrəm oğlu. Kərbəlayı Bəhrəm də Məşədi Məhəmməd Rəhim oğlu. Məşədi Məhəmməd Rəhim babamız təqribən 120 ildən çox ömr eləyibdi, yaşayıbdı. 1924-cü ildə rəhmətə gedibdi. Mənim atamın bibilərindən bəzilərini mən görmüşəm. Onlar 1890-cı, 1900-cü illərin əvvəllərindən idi. 80-90 il yaşayıblar. Onlardan bəzilərini mən uşaq vaxtında görmüşəm. Onlar deyərdilər ki, Məşədi Məhəmməd Rəhim baba Sovet hökuməti qurulandan bir neçə il sonra rəhmətə getdi. Təqribən 124-125-ci illərə qeyd edirdilər. Həm də Məşədi Məhəmməd Rəhim babamız Bakı kəndlərində bir neçə sayılıb seçilən asaqqallardan olub. Məsələn, Nuru Paşa, Ənvər Paşa 18-ci ildə Bakıya yardıma gələndə, Bakını erməni işğalçılarından azad eləyəndə, Bakıdan bir neçə nəfər sayılıb seçilmiş asaqqallar, məsələn, Maştağadan, Kürdaxandan, Noxandan, Keşlədən, Saraydan, yəni ətraf kəndlərdən sayılıb seçilmiş ahsaqqallar Nuru Paşanı qarşılamağa gedəndə Nardarandan da Məşədi Məhəmməd Rəhim baba Hacı İsrafil. Hacı İsrafil özü Nardaranlı olubdu, amma içəri şəhərdə yaşayıbdı və möhkəm də dost olublar Məşədi Məhəmməd Rəhim baba ilə. Bunlar Nuru Paşanı qarşılamağa gediblər ki, o devirdə də elə Nuru Paşa gələn ərəfələrdə də bunların haradasa 110-115-ə yaxın yaşları olub. Yəni çox yaşlı, amma ötkəm, mübarək kəlamlı, sözlərinin sahibi olan, sözlərinin dəyərini bilən bir kişilərdən olubdu. Həm də Bakı kəndlərində sülh eləyən olubdu. Qədimlərdə, yəni savaş
çox olanda, qonşu kəndlərdə ya öz kəndimizdə savaş olanda, qan davası düşəndə, bir ağır söhbət, həlli olunmayan bir söhbət olanda deyərdilər ki, gedin Məşədə əmini çağırın. Ona o vaxtı el arasında Məşədə əmi deyərdilər. Deyərdilər ki, Məşədə əmini çağırın. Məşədə əmi nə cür deyər? Məsələ də o cür tamamlanar. Yəni Şəcərə bu cür nə tanınıldı. Allah hamısına rəhmət eləsin. Mən özüm uşaq yaşlarımdan təqribən 7 yaşımı təzə tamam etdim ki, Quran dərslərinə getdim. Molla Ağabala adlı bir Quran müəllimim oldu. Onun oğlu sahib müəllim mənə evdə hərfləri öyrədirdi. Axşam isə atasının yanına, yəni Molla Ağabala kişinin yanına gedərdim. Quran qiraətini, Quran oxumaqlığı onun yanında öyrənərdim. 2 ilə yaxın bir müddətdə bağçada olmuşam. 83-cü ildən Sabunçu rayonu 130 saylı məktəbdə təhsil almışam və 93-cü illərdə həmən məktəbi bitirmişəm. Çox maraqlı məktəb xatirələrim vardı. O xatirələrdən biri də bizim bir tarix müəllimimiz var idi, Mustafa müəllim. Çox yaşlı müəllim idi, bizim atalarımıza da dəstəmişdi. O görürdü ki, mən tarixlə, ədəbiyyatla çox həvəsliyəm. Məktəbi də yaxşı oxumuşam. Bəzi fənlər ki, tarixdir, ədəbiyyatdır, coğrafiyadır, az dilidir. Çox maraqlıydım yani bu fənlərə. Digər fənlərdən də orta-yuxarı səviyyədə olub. Həmən Mustafa müəllim həmişə biz mübahisə eləyərdik tarix dərsində. Xüsusən də Babək haqqında. Mustafa müəllim Babəki qəhrəman kimi bizə tanıtdırırdı. Mən də Babəki müsəlman kimi ona tanıtdırırdım. Əslində bizim fikirlərimiz üst-üstə düşürdü. Amma o devirlərdə, yəni Babək haqqında söhbət eləyəndə onun müsəlman kimi təqdim olunması xoş görülmürdü. Mustafa müəllim bir gün mənə, ay oğul, mən sənin atova da dərs demişəm. Sən mənə Babəkin müsəlman olmağını nə ilə sübut eləyə bilərsən? Dedim müəllim, özünüz bizə öyrədmisiniz ki, Babəkin əsl adı Həsəndir. Və biz də uşaqlıqdan, gözümüzü açandan bilirik ki, Həsən adı Peyğəmbər əleyhissalamın nəvəsi, Həzrət Əli və Həzrət Fatimənin oğlu İmam Həsənin adı ilə başlayır. Yəni bu ad ilk dəfə İmam Həsənin adı olubdur. Əgər Babək müsəlman deyilsə, niyə onun atası, anası öz evladlarına Həsən adı qoyardı? Və Mustafa müəllim təbəssüm eləyərdi astaca. Məktəb illərində ədəbiyyata da çox böyük rəğbətim var idi. Elə indi də var. Çox sevdiyim, çox həvəslə dərsində iştirak elədiyim dərs, ədəbiyyat dərsi idi ki, bu da məndə hardan yarandı? Təqribən 84-85-ci illər olardı. O vaxtı kağızdan təqvim buraxardılar, kalendar deyərdilər. Təqvimlərin arxasında, varaqda müəyyən məlumatlar yazırdılar. Məsələn, bugün 9 may günüdür, 9 may günü bu cür hadisə olubdur, bugün 28 aprel günüdür, 28 apreldə bu hadisələr olubdur. Bir gün mən o təqvimlərin kağızlarını həmişə yığardım və onun arxasında olan məlumatları oxuyardım. Hər il bu cür evimizdə ya əmimgildə evdə təqvim varağı kəsilirdi ki, yeni gün bilinsin, mən o varaqları toparlayardım evimizdə. Bir gün bu varaqların arxasında bir qəzəl gördüm. Əli Ağa Vahidin qəzəli idi. Mənim ilk qəzələ həvəsim də və məhəbbətim də və ilk əzbərlədiyim qəzəl də Əli Ağa Vahidin Vətəndir qəzəli olmuşdu ki, könlüm yenə də sevgili cananı vətəndir, məcnun edən aşiqləri şeydayı vətəndir, yüzlərlə gözəl aşiqi olsam da mən amma qəlbim yenə də aşiqi sevdayı vətəndir. Dünyaya gözəllik verən əlbəttə günəşdir.
ondan da gözəl xəlqə təcəllayı vətəndir. Tərifi behişdə eləməsin xəlqimə heç kəs, cənnət də, behiş də bizə səhrayı vətəndir. Vahid demə mən daimiyən dövr-ü cəfada, məşuqə mənə eşqi, züleyxayı vətəndir. Bu cür nə bir qəzəl idi, onu əzbərlədim, mən təqribən 2-də 3-də oxuyardım. Ondan sonra başladım hələ qəzəl əzbərləməyə. 6-cı, 7-ci sinifdə artıq mən bir çox böyük şairlərimizdən, Məhəmməd Füzulidən, Nizamidən, Nəsimidən, Seyid Əzimdən qəzəllər bilərdim əzbər. Bu da məktəbimizdə olan ədəbiyyat müəllimlərini maraqlandırırdı. Hətta mənə ədəbiyyatdan dərs deməyən müəllimlər ki var idi. Onlar bu haqda söhbət eləyərdilər mənlə. Alimlərimizdən Şeyx Əhməd Ağa adlı Nardaran kəndində və ətraf kəndlərdə sayılıb seçilən böyük alim filosoflardan idi ki, 37 repressiyasının qurbanı idi. Onun qızı Məşədi Ana xanım qadın var idi. Bizlə atam gəlinə xala qızı idi. Onun evində axşamlar Qur'an müqabiləsi keçirdərdi. Və bir neçə il onun evində mən Qur'an müqabiləsinə getmişəm. Ara məhəllədə olan gəlin xeylaqları, öz yeni yetmələrim, öz həmyaşıdlarım, onlara Qur'an dərsi demişəm, Qur'an dərsi öyrətmişəm. Və 10 yaşından mərsiyə oxumuşam, mərsiyə ədəbiyyatına meyl eləmişəm. Ta indiyə qədər də elə bu ədəbiyyatla maraqlanıram, əzam məclislərində iştirak eləyirəm. O devirlərdə belə bir qanun var idi, belə bir qayda var idi ki, uşaqlar, məscidlər yox idi, bir tək Nardaran pir ziyarətgahı idi. Və uşaqlara da həmən pir ziyarətgahına, yəni məscid adlanan yerlərə getmək qadağan idi. Ona görə biz evlərdə kiçik həcmli bir neçə nəfərin təşkil etdiyi mərasimlər olanda orada mən Qur'an oxuyardım, mərsiyə oxuyardım və bu minvalla orta məktəb illəri, uşaqlıq illəri başa vuruldu. Ondan sonra Azərbaycan Tətbiqi Elmlər Kollecinə daxil oldum, oranı bitirdim. Uşaqlıqdan Məşədi Əli adında bir nəfər kəndimizdə mənə təqribən bir il neçə ay fars dilindən tədris eləmişdi. Fars dilindən məlumatım var idi. Sonralar 90-cı illərdə məscidlərimiz açılanda kəndimizin və Maşdağı Cümə məscidinin hal-hazırdakı axunda alimi olan Hacı Əbdüləhsən ağa bizə Camil Müqəddimatdan dərs dedi. Təqribən əvamilə qədər onun yanında Camil Müqəddimatdan oxuduq. Zəhməti vardı üzərimizdə. Ali məktəbi bitirdikdən sonra bizim ali məktəbdə oxuduğumuz illər elə illər idi ki, Sovet hökuməti təzə dağılmışdı. Yəni, ölkəmiz keçid devrində idi. Təhsil yenilənməli idi. Çox ağır şəraitdə idi. Ona görə hamı çalışmağa üst tuturdu. Hamı bir iş tapıb dolanmaqdan ötəri, yaşamaqdan ötəri təhsildən daha vacib bilərdilər işləməyi, bir yerdə iş tapıb başını dolandırmalığı. Bizdə də o cürlə mən heç vaxtı öz bitirdiyim ixtisas üzrə özümə iş tapmadım, yəni iş olmadı daha doğrusu və o illər Nardıranda mədrəsə var idi. 93-cü ildə Sahibəzzaman mədrəsəsi. Mən 96-cı ildə təqribən, 95-96-cı ildə 2 ilə yaxın dərs aldım. Ondan sonra 1998-ci ildə Masallı rayonu Rəsul-i Əzəm adına mədrəsəyə yollandım. Və oradan da, orada da yəni 3 ilə yaxın dərs aldıqdan sonra Suriyada xanım Zeynəb Salamullah Əleyhanın məntəqəsinə yollandım. 10 ilə yaxın bir müddətdə orada 2 mədrəsədə həm Əl-Qaim mədrəsəsində 5 il təhsil aldım və ondan sonra da 5 ildə Fiqhul Əimmətul Ətxar mərhum
Ayetullahın özümə Fazil Lənkəranı təsis etmişdi o mədrəsəni, hövzəni. Onun oğlu Məhəmməd Cavad Lənkəranı ora rəhbərlik eləyirdi. O mədrəsədə təhsilimi başa vurdum. 2007-ci ildən artıq mən 2010-cu ildə təmiz təhsilimi başa vurub Bakıya dönmüşəm. 2007-ci ildən Ramazan ayında, Məhərrəm səfər aylarında kəndimizə gələrdim, dini ayinlərlə məşğul olardım, məscidlərdə Nardaran Pir Hüseyniyyəsində xütbələr eləyərdim, cəmaat namazı qılardıq, dualar oxuyardıq, qədir gecələrini və digər dini ayinləri icra eləyərdik. 2010-cu ildən isə Nardaran Piri Rəhimə xanım Hüseyniyyəsində təqribən 5 ildən bir çox müddətcə orada yəni ruhaniliyə eləmişəm, dini təbliğatla məşğul olmuşam. Məscidlərimiz məlum pandemiya şəraitine görə məhdud vəziyyətdə olduğuna görə hələ məhdud təşkil olunmuş məscidlərdə dini ayinləri yenə də icra eləyirəm, yenə də davam eləyirəm, təbliğatımdayam. 2020-ci il 27 sentyabrdan başlayaraq bizim torpaqlarımız işğaldan azad olundu. O devirlərdə mən qorxurdum ki, bundan əvvəlki 3 günlük, 5 günlük savaş olurdu, ateşkəs olurdu. Burada da bir ateşkəs ola bilər. Mən bir şeir yazdım yani o ərəfələrdə ki, Qarabağ torpağımızdır əzəli, Qarabağsız ne yazım mən qəzəli, qoyma düşməndə qala bu gözəli, İgid əskər, sənə qurban, irəli, irəli, Azərbaycan, irəli. Və döyüşlərin gedişatı, gözəl nəticələr daha da ruhlandırırdı. Şuşanı, Kəlbəcəri, Ağdamı al, Laçına, Zəngilana, bayrağı çal, düşmənin qəlbinə bir vəlvələ sal, qoy lal olsun səni gördükdə dili, igid əskər, sənə qurban, irəli. Topları düşmənə tuş eyləmsən, cəngidə şir kimi cuş eyləmsən, sən şəhid şərbəti nuş eyləmsən, de ki, Allahu Muhammed, ya Ali, sənə qurban, igid əskər, irəli. Bu uzun bir şeirdir. Şükürlər olsun ki, yəni, Şuşa azad oldu. Bir çox problemlər həll olundu. Allahın izni ilə yerdə qalan problemlər də öz həllini tapacaq. 44 günlük savaşda demək olar ki, hər həftə cəhbə bölgələrinə yollanırdıq. Mən özüm Füzulidə oldum. Yəni əskərlərimizə yardım kampaniyası təşkil elədi. Ağdamın Quzanlı kəndində oldum. Əskərlərimizə hər həftə həm maddi, həm də öz çıxışlarımızla onlara öz sevgimizi, öz təşəkkür bildirən ədəbimizi göstərməkliyinə onlara bir mənəvi dəstək olduq, mənəvi dayaq olduq. Həm əskərlərimizdə, həm bizdə, həm ümumi xalqımızda böyük ruh yüksəkliyi var idi ki, Allah ordumuzu, ordu rəhbərlərimizi qorusun ki, bu ruh yüksəkliyini onlar bizdə yaratdılar. Təqribən bir neçə ay sonra Cənab Şeyxülislam, Allah şükür Paşazadə cənabları ilə Qafqaz Müsəlmanlar İdarəsinin bir sıra əməkdaşları ilə bir yerdə Allah qismət elədi, biz Şuşa səfərində olduq. Allah qismət elədi, Şuşamız işğaldan azad olunandan sonra azan verməkliyi Allah mənə nəsib elədi. Hər bir müsəlman üçün öz torpağının işğaldan azad olunmuş ərazisində qürurla gəzmək nə qədər xoşbəxtli, nə qədər əzəmətli bir vüqar hissidir. Bunu yalnız və yalnız o hissi yaşayanda insan özü qiymətləndirə bilər.